Mənə qənimət Zahidlə sözsüz ki, mən zənn etdim çox mehriban bir danışığımız oldu və o mənə öz argumentim bildirir ki, demək, Avropada rəsmi təşkilatlar, hansılar ki, qeydiyyatdan keçib, onların koordinasiyası olmuşdur və mən sual verdim ki, bəs mən mühacir deyiləm, dedim, sən necə mühacir deyilsin, sən mühacirsən və koordinasiya şurası yaradıldı, demək, nizamnaməsi yaradıldı, bir koordinasiya, politbüro, yəni siyasi büro yarandı. Sonra isə qapı açıqdır, müraciət edə bilərsiniz, mən müraciət edə bilərəm və mənə demək orada baxacaqlar ki, bir daha İskəndərlini demək bu koordinasiya şurasına, mühacirlərin koordinasiya şurasına məni layiq bilirlər yoxsa yox. Sözsüz hər bir insanın belə deyək, hər bir şəxsin və hər bir insanın öz qüruriyyəti var. Mən indi tarixə qayıdacağım və Qənimət Zahidin ilə öz mənim haqqımda dediklərini, öz mənim haqqımda yazdıqlarını qoyacağım və nə dəyişdi ki, məndə bu müddətdə? Bəli, mən açıq deyirəm sizə 2018-2017-ci il tarixlərdə mənə qarşı böyük baskılar, atama, anama qarşı, atamın qəbrinə, anama qarşı böyük baskılar, müəyyən bir mənada hakimiyyət orqanları mənim əsərlərimdə oynaya bildilər. Bu faktdır. Bunu qəhmət də bilir və s. Belə başlayaq ondan ki, mən kiməm? Vidadi İskəndərli kimdir? Vidadi İskəndərli 1975-ci ildə Əbülfəz Elçiyev bəy hələ bizlə ailəvi dost olanda, türmədən azad olmanda tez-tez Göyçaya gələrdi. Mənim onda səhv etməm yox, mənim 75-ci ildə 62-də 13 yaşım vardı. Qənimət onda 12 yaşı var idi. Yəqin ki, mən onu təhqir mənasında demirəm, o Şamaxının hansısa kəndindəndir. Biz potıq deyirik, potıqla o palçıqlı yollarından məktəbə gedib gəlirdi. Mən bunu təhqir kimi demirəm, Qənimətgilin kəndində və bizim dədə-baba kəndimizin palçıqlı yolları 1000 dəfə Almaniyanın o ən gözəl trasından gözəldir və mənalıdır. Yoxsa birdən Qənimət bəy elə bilər ki, mən onu araya qoymaq mənasını, o zarafatçı olur. Beləliklə, 75-ci ildə mən ilk dəfə Milli Təhlükəsizlik Nazirliyi tərəfindən həbs olundum, Əbrəz Elçivə bizə gəlmişdi və onlar Azərbaycanın müstəqilliyi barədə danışırdılar. Sözsüz ki, mən o vaxtı müstəqillik nədir, heç bilmirdim, azadlıq nədir, bilmirdim, anlamırdım və rəhmətli atam, sözsüz ki, o vaxtı mühüm vəzifədə çalışırdı, pəncərəni açdı, indi kim yadımdadır, sual verdi Əbrəz bəy ki, nə etmək istəyirsiniz, siz Sovet hökumətini, hakimiyyətini dağıtmaq istəyirsiniz, müstəqil dövlət qurmaqsa sözsüz ki, atamı qıramayın, atam komünist idi, 41-45-ci ilin qəhrəmanıdır, Berlində Komünist Partiyasının üzvü olmuşdur və onun ideologiyası konservativ bir ideologiya idi. Əbrəz bəy dedi ki, bəli, SSR-i adlı dövlət dağılacaq və biz çalışacaq ki, müstəqil bir dövlət quraq. Mən yenə də deyirəm onu, mahiyyətini mən o vaxt anlamırdım, amma elə belə başa düşürdüm. Və atam soruşdu, kiminlə? Qənimət bəy,